Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Ümid varam ki, yenə də maraqla dərsimizi dinləyəcəksiniz. Bugünkü mövzumuz hüceyrənin həyat dövriyyəsi, xromosomlar. Uşaqlar, siz hüceyrə haqqında çoxlu məlumatla tanış olmuşsunuz. Siz xromosomlar haqqında müəyyən məlumatlara maliksiniz. Yəni, indiyə qədər keçdiyimiz dərslərdə hüceyrə, onun quruluşu, müxtəlifliyi, yəni müxtəlif aləmlərin hüceyrələrinin bir-birindən fərqli cəhətləri, xromosomlar, xromosomların hardasa say söhbəti də sizə məlumdur. Onda deməli, gəlin belə bir suallarla müraciət olunsa, ona cavab tapmağa hazır olaq. O nədir? Yenə əvvəlki biliklərinizə əsaslanaraq, bizdən soruşsalar ki, xromosom nədir? Mən elə bilirəm ki, siz deyəcəksiniz ki, biz hardasa oxumuşduq ki, xromosomlar nüvənin tərkib hissəsində olan bir orqanoiddir. İndi biz onun hansı funksiyalara malik olmasını, hüceyrədə hansı rol oynamasını, hüceyrədə onun bilirdiniz, amma yenə də sayının nə qədər olması, nə adlanması məsələləri ilə tanış olaq. Və ikinci bir sual versələr ki, bizə, DNT nədir? DNT-nin quruluşu nədir? Artıq siz bir neçə həftə bundan əvvəl DNT-nin quruluşu ilə tanış olmuşsunuz və bilmişsiniz ki, DNT xromosomların tərkib hissəsidir və o DNT-nin quruluşu da bizə məlumdur. Yəni, bilirdiniz ki, DNT-nin özünü götürəndə polimerdir, onun monomeri nukleotidlərdir və bu nukleotidlər İki zəncirdə düzülüblər və bir molekulanı əmələ gətiriblər. Deməli, uşaqlar, hüceyrənin çoxalmasından sonra hüceyrə çoxalıbsa, onlar böyüyürlər, inkişaf edirlər və yenidən çoxalırlar. Burada artıq bizim bu üç hissəni, yəni prosesi biz adlandırırıq hüceyrənin həyat prosesləri. Bu həyat proseslərinin cəminə biz deyirik hüceyrənin tisikli və bu tisikl iki hissədən ibarətdir. Yəni, tisiklin özü bir növ dövrüyə mənasını verir və bunun birincisi interfazadır, ikincisi isə hüceyrənin bölünməsidir. İnterfaza mərhələsində hüceyrə bölünməyə hazırlaşır. Yəni, burada hüceyrə bölünməyə hazırlaşanda, bax, bizim o danışdığımız DNT molekulları var idi. Gəlin bunu aydınlaşdırmamışdan əvvəl, bir biz o DNT molekulasının quruluşuna nəzər salaq. Görək ki, bax, bu deyəcəklərimiz, yəni interfaza və hüceyrənin bölünməsi nəyə əsaslanır? Əgər diqqətlə bura baxsanız, burada biz DNT molekulasını görürük. DNT-nin iki zəncirini görürük. Və görürük ki, burada zəncir hardasa qırılıb. Deməli, bunun zənciri bərpa olunmalıdır. Bu bərpa olunanda, əgər biz sinifdə olsaydıq, mən sizdən soruşsaydım ki, uşaqlar, bu nəyə əsasən bərpa olunur? Təbii ki, siz mənə deyəcəkdiniz ki, müəllimə, komplementarlıq prinsipinə əsasən, DNT-nin nukleotidləri molekulda iki zəncirdə bir-birinə uyğun gələn birləşir və DNT molekulası tamamlanır. Biz DNT-nin bölünməsi və zəncirin birindən komplementarlığa əsasən ikincinin yaranmasını bilirdik. Bu prosesə əsaslanaraq biz interfaza mərhələsində sanki bunu görürük. Yəni, interfaza mərhələsində inter arasında deməkdir. Yəni, bölünmələr arasında olan fərqlər götürüləndə bunlarda həmin o interfaza mərhələsində artıq baş verən proseslər aydınlaşdıranda görürük ki, burada interfazada baş verən prosesin ən mühümü artıq orada ATF-in sintezi, DNT-nin, bax burada ikiləşməsi prosesi gedəcək və burada hüceyrə orqanoidləri yaranacaq, artıq hüceyrə bölünməyə hazırlaşır. Bu artıq interfaza mərhələsidir. İnterfaza mərhələsindən sonra hüceyrənin bölünməsi başlayır. Siz hüceyrənin bölünməsi haqqında müəyyən təsəvvürlərə maliksiniz. Yadımıza salsaq biz,
hüceyrənin çoxalma formalarını. Hələ 6-cı sinifdə siz öyrənmişdiniz ki, hüceyrələr əsasən ən çox iki yolla, yəni mitoz və meyoz yolla bölünür. Hətta mitoz zamanı bir hüceyrədən iki hüceyrənin alınmasını, meyoz zamanı isə bir hüceyrədən dörd hüceyrənin alınmasını bilirdiniz. Və indi biz həmin prosesi, yəni hüceyrənin bölünməsi məsələsində gedən prosesləri yadımıza salsaq, burada biz artıq DNT-nin burada rol oynadığını qeyd eləyəcəyik. Deməli, bölünmə vaxtı burada DNT-nin, bax bu iki zəncirinin də haradasa rolu olacaq. Və buradan əsas məsələ xromosomlara gəlib çıxırıq. Hüceyrənin bölünməsində biz xromosomlarla, onun quruluşu ilə yenidən yadımıza salsaq xromosomları və quruluşu da götürəndə artıq bölünmənin necə baş verdiyini aydınlaşdıra bilərik ki, biz gələn dərslərimizdə hüceyrələrin bölünməsi məsələsini bir daha nəzərdən keçirdəcəyik. Və burada xromosomlara nəzər salanda biz görürük ki, xromosomlar, bax, iki fikir verirsinizsə, zəncir görünür orada. Amma bizim artıq zəncirləri götürəndə, biz burada, bunu bax, fikir verirsinizsə, dörd dənə görürük elə bil ki. Və burada bu dörd dənənin iki dənə bu xromosom fikir verirsinizsə, bunlar elə bil hərəsi onun bir zəncirlidir. Burada olan bunları birləşdirən nədir? Bunları birləşdirən bu hissə adlanır sentromer. Və bu sentromerlər və burada hüceyrə bölünmə zamanı bunlar da iki yerə bölünəcək. Onlar da gələcəkdə deyəcək ki, xromatidlər adlanacaq. Xromatid xromosomdan fərqlənəcək. Və siz yenə də əvvəlki biliyə əsasən bilirdiniz ki, hüceyrədə xromosom yığımı var. Yəni biz ona yadımıza salsaq ki, karyotiplər deyirdik. Və bir hüceyrədə olan xromosomların cəmi onun karyotipidir. Amma bütün hüceyrələrdə xromosom yığımı eynidirmi? Aydın olur ki, hüceyrələrin xromosomlarda yığımı bir-birindən fərqlidir. Həmin o yığımları götürəndə, məsələn, bilirdik ki, insanın bir hüceyrədə xromosom yığımı 46-dır, amma cinsiyyət xromosomlarında 23-dür. Bax, bunu biz işarə eləyirik ki, xromosomlarda 2N bərabərdir 46-ya, buna diploid yığım deyilir. N bərabərdir artıq 23-ə. Buna da deyilir haploid yığım. Və xromosomların bir-birindən fərqi varmı? Yəni, bu müxtəlif orqanizm hüceyrələrində xromosom yığımının müxtəlif olmasıdır. Məsələn, biz götürəndə orqanizmin özünün hüceyrələri bir-birindən fərqlənir dedik. Amma müxtəlif orqanizmlərin təbii ki, xromosom yığımı bir-birindən fərqlənir. Əgər insanda 2N bərabərdir 46 deyiriksə, şimpanzədə 2N bərabərdir 48 deyirik, drosofildə 2N bərabərdir 8 deyirik. Və sual olunanda, deməli bizim müxtəlif orqanizmlərdə hüceyrələrimizin xromosom yığımları fərqlidir və öz orqanizmamızda iki cür xromosom yığımı olur. Dediyim qaydada, diploid və haploid. Görəsən, xromosomlar yenə də müəyyən fərqlərə malikdirlərmi? Onda gəlin, biz insanın xromosom yığımına baxaq. Deyirik ki, insanın xromosom yığımı 2N bərabərdir 46-ya. Uşaqlar, bura nəzər salanda bu 46 xromosomu biz 23 cüt xromosom şəklində görürük. Bu 23 cütün, 22 cütü, bax fikir verirsinizsə uşaqlar, 22 cütü homoloji xromosomlar adlanır. Ancaq burada görünən axırıncı 23-cü cüt cinsiyyət xromosomu adlanır. Görəsən, niyə belədir? Niyə bunları belə fərqləndiriblər? Şəkilə nəzər salanda görürük ki, homoloji xromosomlar bir-birlərinin eynidir. Və onların ölçüsü, sentromerlərin yerləşməsi hamısında eyni cür görünür. Bir-birinə homologdur, yəni oxşardır. Ancaq bura nəzər salanda biz görürük ki, burada cinsiyyət xromosomlarında fərq var. Yəni, bu cinsiyyət xromosomlarının, bax, biri kiçik görünür, biri böyük görünür. Bu cinsiyyət xromosomu kişi ilə qadınlarda bir-birindən fərqlənir. Deməli, kişi və qadınlarda 22 cüt
bir-birindən fərqlənmir. Bunlara biz homoloji xromosomlar deyirik. Yəni, burada fərqlənmədiyinə görə yox. Biz kişi və qadınlarda fərqlənməyən xromosom cütlərinə biz deyirik homoloji xromosomlar. Ancaq cinsiyyət xromosomları fərqli olur. Onlarda, məsələn, burada X, Y-dir, fikir verirsinizsə, qadınlarda isə iki dənə belə X olur. Bax, buna görə də biz deyirik ki, bunlar cinsiyyət xromosomlarıdır. Əgər bizim cinsiyyət hücrələrindən söhbət gedirsə, bu xromosomların hər birindən biri düşür ona. Yəni, dedik ki, o N-dir. N bərabərdir 23-ə. Bir sual da meydana çıxır. Biz hüceyrənin interfazasını və hüceyrənin bölünməsini dedik. Yəni, hazırlaşdı və bölündü. Görəsən, bütün hüceyrələrdə interfaza eyni vaxt ərzində baş verir. Yəni, o bölünməyə hazırlaşır və bölünür. Yox, uşaqlar, kitabınızda da rəqəmləriniz var, araşdırma da apara bilərsiniz. Aydın olur ki, bütün hüceyrələrin interfaza mərhələsi eyni getmir. Düzdür, son bölünməklə nəticələnir. Ancaq onların interfazası eyni vaxta başa çatmır. Misal üçün, epiteli hüceyrələri verilib, epiteli hüceyrələri bir neçə saatdan bir neçə həftəyə qədər. Qaraciyər hüceyrələri bir ilə qədər çəkə bilər onların interfazası. Amma sinir hüceyrələrimiz, neyronlar, ömür boyu interfaza mərhələsində qalır. Düzdür, yeni araşdırmalara görə deyirlər ki, onlarda da bölünmə baş verir, bu təsdiqlənməyib. Biz götürürük ki, neyronların interfaza mərhələsi, deməli, o məhv olana qədər davam edir. Bax, bu bizim bugünkü dərsimizin əsas, deməli, məqsədi idi. Amma uşaqlar, biz yenə də bir məsələni yadımızdan çıxartmayaq. Koronavirusdan qorunma məsələsini. Ümid varam ki, siz özünüzü burada yazılanlara baxıb qoruyursunuz. Təşəkkür edirəm. Gələn dərsimizə qədər. Salam əziz şagirdlər. Bu gün sizlərlə biz qeyri-metalların ümumi xarakteristikası ilə tanış olacağıq. Keçdiyimiz dərslərdə metallarla ətraflı tanış olmuşduq və onların fiziki-kimyəvi xassələrini öyrənmişdik. Bu dərsdən sonra isə biz qeyri-metalları öyrənəcəyik. Qeyri-metallar dövrü cədvəldə sadəcə 22 elementdən ibarətdir. Yəni, dövrü cədvəlimizdəki 118 elementin sadəcə 22-si qeyri-metaldır. Buna baxmayaraq, kainatda qeyri-metallar metallardan daha çox yayılmışdır. Misal üçün, günəşimiz helium və hidrogendən, Jüpiter kimi çox böyük bir planet hidrogendən ibarətdir. Yer qabığının da təxminən 76% silisium və oksigendən ibarətdir. Əgər planetimizin 75%-nin də sudan ibarət olduğunu hesablasaq, onda yenə planetimizin çox böyük bir hissəsinin qeyri-metallardan əmələ gəldiyini hesablamış olarıq. Atmosferimizin də 100%-ə yaxını qeyri-metallardır. Yəni, azot, oksigen, karbondioksid və ya argon kimi qazlardır. Metallarla qeyri-metalların xassələri ümumiyyət etibarilə bir-birinin əksidir. Bunu qeyri-metalların adlarındakı qeyri sözündən də başa düşə bilərik. Bugün biz bu xassələrin dərinliyinə enib onlarla tanış olacaq. Qeyri-metallar əsas etibarilə dövrü cədvəlin sağ küncündə, yuxarı küncünə yerləşirlər. Hidrogen bir A qrupunda yerləşsə də o istisna təşkil edir. Yəni, bor, silisium, arsen, tellur, astatin, radon xəttinin yuxarıya tərəf, yəni sağ küncə tərəf getdikcə biz qeyri-metallarla qarşılaşa bilərik. Qeyri-metallar dövrü sistemin əsas yarım qrupunda yerləşir. Yuxarıdan aşağıya getdikcə elektromənfili və ionlaşma enerjisi azalır, atom radiusu artır. Belə olduqda yuxarıdan aşağıya doğru qeyri-metallıq xassəsi zəifləyir. Eyni zamanda soldan sağa doğru qeyri-metallıq xassəsi artır. Yəni, ən yaxşı qeyri-metallar bu hissədə yerləşmiş olur. Qeyri-metallar bəsit halda olduqda molekulyar və ya qeyri-molekulyar quruluşda ola bilərlər. Molekulyar quruluşda olan qeyri-metallar otaq temperaturunda qaz, maye və ya asan əriyən bərk formasında olurlar. Bunlara nümunə olaraq oksigen qazını, hidrogen qazını göstərə bilərik. Eyni zamanda
bəlkilərə nümunə olaraq da ağ fosforu göstərmək olar ki, ərimə temperaturu 44 dərəcə C-dir. Yəni, çox asanlıqla əritmək mümkündür. Halogenlər də otaq temperaturunda flor-xlor qaz şəklində, brom maye şəklində, yod isə çox asanlıqla sublimasiya eləyən bərk formada olur. Qeyri-molekulyar quruluşda olan qeyri-metallarda isə nümunə olaraq biz almaz, silisium kimi maddələri göstərə bilərik. Bu maddələr atom kristal qəfəs quruluşuna sahibdirlər. Onun üçün almaz çox bərk, yüksək temperaturda əriyən maddədir. Qrafit də çox yüksək temperaturda, yəni 3800 Selsi dərəcədə əriyir. Almazın allotropudur, amma biraz daha yumuşaq maddədir. Silisium da eyni şəkildə çox yüksək dərəcədə əriyən maddələrə nümunədir. Qeyri metallar əvvəldə qeyd etdiyimiz kimi metalların əksi xassələrə malikdir. Yəni qeyri metallar metalların əksinə olaraq dielektrik və ya zəif keçirici olurlar. Metallar ümumiyyət etibarilə bilirik ki, elektriki yaxşı keçirir, istiliyi yaxşı keçirən keçirici maddələrdir. Qeyri metallarda isə bu xüsusiyyətlər çox zəifdir və ya heç yoxdur. Plastiklik xassəsi də metalların əksinə yoxdur. Yəni qeyri metalları döydükdə onlara forma vermək mümkün deyil, toz şəklində gəlib ovulacaqlar. Metal parıltıları da yoxdur. Şəkildə gördüyümüz silisiumda müəyyən qədər metal parıltısının olduğunu hiss edə bilərik. Amma metallarda olduğu formada yüksək şəkildə parıltılıq silisiumda da olsa qeyri metallarda mövcud deyil. Eyni zamanda qeyri metallar çox kövrək maddələrdir. Misal üçün şəkildə kükürdü görürük sarı rəngdə. Toz şəklində əldə bir ovula biləcək çox kövrək bir maddədir. Burada isə biz flor qazını nümunə şüşəsinin içində görürük. Qeyri metallar metalların əksinə olaraq güclü oksidləşdirici xassəyə malikdir. Bəsit maddələrində oksidləşdirici xassəsi flordan silisiuma doğru zəifləyir. Yəni, flor oksigendən daha güclü oksidləşdirici, oksigen isə flordan daha güclü oksidləşdiricidir. Bu, eyni zamanda metalların elektromənfilik sırasına da uyğun gəlir. Yəni, flor ən elektromənfi element, silisium isə ən zəif elektromənfi qeyri metallara nümunədir. Hidrogenli birləşmələrində isə qeyri metalların hidrogenli birləşmələri uçucu olurlar. Qeyri metalların hidrogenli birləşmələri onların valentliklərinə uyğun olaraq göstərilir. Misal üçün, florun valentliyi 1-dir. Deməli, florun hidrogenli birləşməsi H-flor şəklində yazılacaq, hidrogenin indeksində 1 olacaq. Oksigenin isə valentliyi 2-dir, deməli H2O şəklində yazılacaq. Flor 7-ci qrupda yerləşdiyi üçün o 1 elektron ala bilər və ya müştərək istifadə edərək rabitə əmələ gətirə bilər ki, 8-ə tamamlanmış olsun. Oksigendə isə 6 valent elektron olduğu üçün ya 2 elektron almalıdır, ya da 2 elektron müştərək istifadə etməlidir. Deməli, N rəqəmi qeyri metalların qrup nömrələrinə uyğun olaraq formalaşa bilir. Florda 1, oksigendə 2, xlorda 1, azotda 3, kükürddə yenə oksigenə uyğun olaraq 2, karbonda, silisiumda 4, fosforda azot kimi 3 və borda da qrup nömrəsinə uyğun olaraq 3 olacaqdır. Metallarla birləşmələrində isə qeyri metallar ion quruluşlu birləşmələr əmələ gətirirlər. Biz bu maddələrə eyni zamanda duzlar adlandırmışdıq 9-cu sinifdə. Yəni, metalla qeyri metal birləşdikdə elektron alış-verişi baş verir və ion quruluşlu maddələr əmələ gəlir. Qeyri metalların hidrogenli birləşmələrinin turşuluq xassəsi dövrü cədvəl üzrə soldan sağa doğru artır. Yəni, solda yerləşən qeyri metalların hidrogenli birləşmələrinin turşuluq xassəsi zəif, sağda yerləşənləri isə daha güclüdür. Misal üçün, fosfin, kükürd və xlor. H-xlor, yəni hidrogen xlorid güclü turşu, hidrogen sulfid isə biraz nisbətən zəif turşu, fosfin isə neytral xassəli bir maddədir. Amma fosfinin üstündəki azotu, oksigeni və hidrogen floridi müqayisə etsək, yəni amonyak əsas xassəli, su neytral xassəli, hidrogen florid isə zəif turşu xassəli olacaq. Onda deməli, turşuluq xassəsi yuxarıdan aşağıya doğru, soldan sağa doğru artmış olacaq. Hidrogen florid, hidrogen floriddən daha yaxşı turşu, hidrogen bromid isə hidrogen xloriddən daha yaxşı turşu olacaq. Deməli,
Qeyri-metalların hidrogenli birləşmələrinin turşuluq xassəsi soldan sağa, yuxarıdan aşağıya doğru artmış olacaq. Təbii ki, bu ardıcılığa dövrülüyə 8A qrup elementləri, nəcib qazlar daxil deyil. Çünki onlar kimyəvi birləşmə əmələ gətirmirlər. Oksigenli birləşmələrində də müəyyən dövrülük mövcuddur. Oksigenli birləşmələrində də soldan sağa doğru getdikcə, qeyri-metalların baş oksidlərinin turşuluq xassələri artır. Amma burada aşağıdan yuxarıya doğru turşuluq xassəsi artır. Hidrogenli birləşmələrdə isə fikir verdisə yuxarıdan aşağıya doğru idi, yəni tərsinə idi. Deməli, P2O5, fosfor pentoksid ilə kükürt trioksid və xlor heptaoksidi müqayisə eləsək, yəni fosfor 5 oksid, kükürt 6 oksid, xlor 7 oksidi müqayisə eləsək, xlor 7 oksid daha güclü turşuluq xassəsi göstərəcək, nəinki kükürt 6 oksiddən. Eyni zamanda kükürt 6 oksid ilə selen 6 oksidi müqayisə eləsək, onda görəcək ki, kükürt 6 oksidin turşuluq xassəsi selendən daha güclü olacaq. Gəlin, öyrəndiklərimizin əsasında tapşırığı yerinə yetirək. Kükürt 6 florid, xlor 3 florid, silisium 4 florid, fosfor 2, penta sulfidi isə birləşmələrində elementlərin oksidləşmə dərəcələrini müəyyən edin və hər bir molekulun quruluş formulunu çəkin. Gəlin, kükürt 6 floriddən başlayaq. Dövrü cədvələ nəzər salsaq, görəcək ki, flor dövrü cədvəldə sağ küncdə yerləşir, kükürt isə flora nisbətən daha aşağıda və solda yerləşir. Deməli, flor daha elektromənfi elementdir. Flor daha elektromənfi elementdirsə, kimyəvi rabitə zamanı elektronlar flora tərəf çəkilmiş olur və flor mənfi yükləmiş olacaq. Və bildiyimiz kimi, flor ən elektromənfi element olduğu üçün flor heç vaxt müsbət yük qəbul eləmir. Hətta oksigenlə birləşməsində belə flor mənfi yük qəbul edir, oksigen isə müsbət olur. Bunu da biz oksidlərdə istisna olaraq öyrənmişdik. Flor mənfi 1-dirsə, buna uyğun olaraq maddənin ümumi yükünün 0 olması üçün kükürt müsbət 6 olmağa məcburdur. Deməli, kükürtün oksidləşmə dərəcəsi müsbət 6 olacaq. Xlor-fluor 3-ə nəzər salsaq, eyni şəkildə görəcək ki, flor daha elektromənfi element olduğu üçün flor mənfi bir oksidləşmə dərəcəsi qəbul etdikdə, xlor müsbət 3 oksidləşmə dərəcəsi qəbul edir. Bildiyimiz kimi, kükürdün və xlorun müsbət oksidləşmə yük qəbul etmələrinin səbəbi onlarda 3-cü dövrdə boş olan D orbitallarının hesabındadır. Yəni, S və P valent elektronları həyəcanlanaraq D orbitallarına keçir və nəticədə xlorla kükürt müsbət 3, müsbət 6 kimi oksidləşmə dərəcələri qəbul edə bilirlər. Silisium flor 4-də də yenə flor mənfi 1 olduğu üçün silisiumun oksidləşmə dərəcəsi müsbət 4 olacaqdır. Difosfor pentasulfiddə isə kükürt daha elektromənfi element olduğu üçün kükürt elektronları almış olur, fosfor isə elektronları verəcək. Kükürt bildiyiniz kimi 6 valent elektronuna sahibdir, deməli maksimum 2 elektron ola bilər. Onda kükürtün oksidləşmə dərəcəsi mənfi 2 olacaq. Buna əsasən fosforun oksidləşmə dərəcəsi isə müsbət 5 olduğunu hesablaya bilərik. Yəni 2 vurursun müsbət 5 elir müsbət 10, üstə gəlsin 5 vurursun mənfi 2 elir mənfi 10. Cəmi 0 eləyəcək şəkildə oksidləşmə dərəcələrini hesablaya bilərik. Bəs bu maddələrin quruluş formulları necə olacaq? Kükürt 6 floridin və silisium 4 floridin quruluş formullarını izah etmək üçün mil kürəcik modellərindən istifadə edəcəyik. Kükürt 6 floridin mil kürəcik modeli ilə göstərsək, onda quruluşunun oktaedrik quruluş olduğunu başa düşə bilərik. Sarı rəng kükürdü, yaşıl rəng isə florları təmsil edir. Yəni, kükürt 6 floridi bu formada göstərə bilərik. Deməli, kükürt 6 floridin quruluş formulu oktaedrik quruluş olacaqdır. Silisium 4 floriddə isə tetraedrik quruluş mövcuddur. Yəni, bu quruluş metana oxşayacaqdır. Metanda ortada karbon, qıraqlarda isə hidrogenlər mövcud idi. Burada isə qıraqlarda florlar, ortada isə silisium olacaq. Yəni, silisium 4 florid, metan
qazının quruluşuna oxşayır. Kükürt 6 floriddə oktaedrik quruluş olacaqdır. Xlor 3 floridin quruluşuna nəzər salsaq, 2 bölünməyən elektron cütünün və 3 rabitənin olduğunu görəcəyik. Belə olduqda isə müstəvi 3 bucağı şəklində formalaşması mümkündür. Fosfor 2 pentasulfiddə isə fosfor 2 pentaoksidin quruluşuna müvafiq quruluş ola bilər. Yəni ortada kükürt körpüsü ilə birləşmiş fosforlar və hər fosforun kənarlarında 2 kükürt olacaq şəkildə quruluş formulunu çəkə bilərik. Əziz şagirdlər, dinlədiyiniz üçün təşəkkür edirik. Bilirsiniz ki, ölkəmizdə pandemiya şəraiti mövcuddur. Bu şəraitdə olduğumuz məkanı daimi olaraq havalandırmamız, şəxsi gigiyenəyə diqqət etməmiz xüsusilə vacibdir. Daimi olaraq əllərimizi yumalı, nəfəsliklərdən, yəni maskalardan istifadə etməliyik. Eyni şəkildə kütləvi yığıncaqlardan uzaq qalmalı və sosial məsafəyə diqqət etməliyik. Sağ olun, salamat qalın, sağlam qalın. Hello, dear friends. Welcome to our English lesson. I hope you are all fine. So if you are ready, please open your books and let's start to learn interesting things. Today we will have lesson 1, Time is like a river, from unit 4, Inspire your life. So we will speak about time today. How can we manage our time, or how can we plan our time? The clock rules our life. Why are you so difficult? I asked the life. Life smiled and answered me. You people never appreciate easy things. The more we try to save time, the less time we seem to have. Time is like a river. You can't touch the same water twice because the flow that has passed will never pass again. Keywords, dear friends. So here are given our new words from today's lesson. Intelligence, the ability of learning, to understand, idle, to spend a period of time relaxing and doing very little. Self-improvement, the activity of learning new things on your own that make you a more skilled person. Accomplish, to finish something successfully. Catch up, to reach someone or something by moving faster than the other person or thing. Possess, to have or own something. Dear friends, try to use these new words in your own sentences. Try to use different types of sentences, and also you can use modal verbs, active or passive voice, because we have learned all this grammatical material with you. Let's try to use any word from our keyword with you. For example, let's take the word accomplish. She accomplished the task successfully. So do your best in order to use these new words in your own sentences. What can you do in order to make your day more productive and not to waste time in vain? What can we do, children? So, what are the best ways to use your time more efficiently? Let's speak about these points. Why do I need to manage my time? Feel less pressure, be more in control of your life, feel better about yourself, be able to do more, have more energy and succeed more easily. Here are given 4 steps before starting any work in order not to waste your time. First, stop. So you should stop and ask yourself, stop what I am doing. The next step is think. You should think, what do I need to do? Plan. The third step is plan. Plan the steps needed to finish the task. So you should plan your time. You should plan what you will do. And the last step is to do. So sit down and start your working.
Dear children, let's do this exercise together with you. Help me, please. Make sentences with the prompts. The parts of sentences are scrambled here, so we should find and put the parts of sentences into their correct places. The same note has intelligence, skill, everyone. Not everyone has the same intelligence and skill. Let's continue with the second sentence. Our a thing I idling away lives is self-poison. I think this sentence will begin with I and then we will continue with thing. Is it true or not? Yes, I think idling away our lives is a self-poison. So, the third one, enjoyment, need with we to balance self-improvement, things, accomplishing, necessary, and. It's a long sentence and that's why I will help you. This sentence should begin with we. We need to balance enjoyment with self-improvement and with accomplishing necessary things. The fourth one, time to catch, it is up with and hard. Of course, this sentence should begin with it is. It is hard to catch up with time. And the last one, machines time have also we then possess generation we less free the previous. This is also a long sentence, dear friends, and I will help you. This sentence should begin with also. Let's try. Also, we possess machines. We have less free time than the previous generation. Well done, children. Thanks. Let's find synonyms to the new words. Intelligence, idle, self-poison, self-improvement, accomplish, catch up, possess. And our synonyms are self-harm, reach, be inactive, own, succeed in, brain power, self-reformation. Intelligence, yes, brain power. Idle, be inactive. Self-poison, self-harm, yes. Self-improvement, you can find it according to the second part of the sentence. Improvement and, yes, self-reformation. Accomplish, succeed in, catch up, yes, to reach, and possess, own. Let's continue, children. Listen to the track number 9. And this track deals with the time. How can we manage our time? There are 4 speakers there. Be attentive and listen carefully, because after listening, we will do an exercise dealing with this track. Audio script 9. Speaker 1. Newspaper articles today are shorter, but headlines are longer. Most people don't have enough time to read newspaper articles. They only read the headlines. On TV and on the radio, newsreaders speak more quickly than years ago. Speaker 2. Even when we relax, we do everything more quickly. Years ago, when people went to art galleries, they spent at least some minutes to look at each picture. But today, we spend just some seconds. Speaker 3. The only thing that is slower than before is the way we drive. Our cars are faster, but traffic is worse, so we drive more slowly. We spend more time in our cars feeling stressed. Experts predict that in 10 years' time, the average speed on the roads in cities will be 17 kilometers per hour. Speaker 4.
In the USA, there is a book called 1 Minute Bedtime Stories for Children. These are shorter versions of traditional stories, specially written for busy parents who want to save time. You have already listened to the track. I hope you were attentive. So, match speakers 1-4 with AD. So, variant A, no time to relax. Variant B, no time for the news. Variant C, no time for stories. And the last one, variant D, more time in our cars. So, let's find the first correct speaker. No time to relax was speaker number 2. No time for the news. Yes, speaker number 1. No time for stories. Speaker number 4. And the last one, more time in our cars. Speaker number, yes, 3. Thanks, children. Well done. Choose the correct word in the brackets. This exercise deals with our new words. First sentence, he was not at school for a while and is finding it hard to catch up or possess. Yes, catch up. The student, the task in less than 10 minutes. Caught up or accomplished? Yes, accomplished. I took a Spanish course in the interest of what? Self-poison or self-improvement? Yes, self-improvement. So I took a Spanish course in the interest of self-improvement. The fourth one, one has to learn to control self-poison or self-improvement. Of course, self-poison. One has to learn to control self-poison. The fifth one, you can't do this, Julia. Use your self-poison or intelligence. Of course, use your intelligence. And the last one, the tourists, the hours, walking in the forest, idled away or possessing. Of course, the correct answer is idled away. So, the tourists idled away the hours walking in the forest. Well done, children. Choose the correct alternative. So, we have the same words, but one of the words is a noun and the second one is a verb. So, the baby lost his to balance or balance and fell down. The baby lost his, of course, balance. I have got so much work or to work to do. Of course, I have got so much work to do. It's a complete waste or to waste of time. It's a complete waste of time. This is a wonderful place, daydream or to daydream. It's a wonderful place, of course, to daydream. And the last one, our company will have a stand or to stand at the exhibition. Of course, we'll have a stand. So, our company will have a stand at the exhibition. Choose the best option for the underlined words. First sentence, can you give us a report on what happened at the meeting? Is it a verb or a noun? Yes, of course, it's a noun. Book the tickets for Formula One early because they are limited. Is it a noun or a verb, children? Yes, of course, it is a verb. You know, to book tickets, for example, we can also use the word book as a verb. My friend gave a talk about her visit to Egypt. Is it a verb or a noun? Yes, of course, it's a noun. Be careful what you wish for. Is it a verb or a noun? Of course, it's a verb. Let's finish our work and rest a little. Is it a verb or a noun, children? I mean, the word rest. Of course, it's a verb.
She has lost contact with her son. Is it a noun or a verb? Yes, it's a noun. All students should respect their teachers and parents. Is it a noun or a verb? Yes, it's a verb. Well done. Thank you, children. Assignment. Please, children, try to write an article about effective ways of using time. Also, you can add some sentences about the wasting time. I hope this lesson was interesting for you. I have already completed my today's lesson, but there is one thing I should mention again. The risk of coronavirus is growing day by day. That's why we should follow these simple rules. Wash your hands frequently. Cover your mouth and nose when you want to cough or sneeze. Avoid crowded places. Keep a distance and isolate yourself if you feel ill. So, children, take care of yourself and your family members. See you next lesson. Bye! Salam, əziz şagirdlər. Keçən dərsimizdə biz sizə tapşırıq vermişdik. Tapşırıqda 23 sentyabr tarixi üçün verilən məntəqələrdə günəşin göründüyü və kölgənin hansı istiqamətə düşdüyünü tapmaq tələb olunurdu. Həmin cədvəlin cavabı Bakı üçün 23 sentyabrda günəş ekvator üzərində olduğu üçün günəş cənub-şərqdə olur saat 10 tamam üçün, kölgə şimal-qərbdə. 12 tamamda günəş cənubdadır, kölgə şimalda. Digər məntəqələr Sidney, İstanbul, Qahirə və Braziliyada günəşin verilən saatlarda hansı istiqamətdə olduğu cədvəldə qeyd olunmuşdur. Bugün isə biz sizinlə yeni mövzuya başlayırıq. Bizim bugünkü mövzumuz günəşli saatlardan istifadədir. Biz bu dərsdə sizinlə hansı bilik və bacarıqları əldə edəcəyik? Birincisi, müxtəlif enliklərdə sutkanın işıqlı saatların davamiyyətini, müxtəlifliyini izah etmək. İkincisi, günəş işığından istifadənin üstünlüyünə dair müxtəlif misallar göstərmək. Bu dərsi başlamadan əvvəl gəlin bərabər təqdim olunmuş şəkilə diqqət yetirək. Bu şəkildə dünyanın ən böyük sərnişin aeroportlarından İstanbul aeroportu təqdim olunmuşdur. Burada gündüz saatları üçün uçuşlar və gecə saatları üçün uçuşlar təqdim olunmuşdur. İlk diqqət yetirən məqam gecə uçuşları çox məhduddur. Gündüz uçuşları həddən artıq çoxdur. Sizcə bu nə ilə bağlı ola bilər? Əlbəttə ki, gecə çox təhlükəlidir. Gündüz işığı təhlükəsiz bir vaxtdır. Ona görə də uçuşların əksəriyyəti gündüz saatlarında təşkil olunur. Yəni, gün işığının faydası insan üçün belə əhəmiyyətlidir. Günəşin istiliyi və gün işığının əhəmiyyəti nəydən ibarətdir? Günəşdən gələn istilik və işıq nəhəng və tükənməyən enerji mənbəyidir. Biz bilməliyik ki, günəş sisteminin əsas enerji mənbəyidir. Yerdə baş verən bir çox proseslərin əsas enerji qaynağı günəşdir. Günəş enerjisi ilə helioelektrik stansiyalarda elektrik enerjisi əldə olunur. Burada bir məqamın diqqətinizə çəkmək istəyirəm. Bizim bildiyimiz ənənəvi günəş panellərindən əldə olunan elektrik enerjisi çox zəif enerji verir. Biz bunu adətən yolların işıqlandırılmasında panellər elektriyi topluyur, gecə saatlarında yolu işıqlandırır və yaxud evlərin damında quraşdırılmış kollektorlar, selektorlar olar işığı topluyur, suyu qızdırır. Lakin əsas helioelektrik stansiyaların iş prinsipi
bateriyalara əsaslanmır. Mərkəzə bir sütun dirək yerləşdirilir. Onun yüksək hissəsində bir çən bak yerləşdirilir. Dirəyin ətrafında 360 dərəcə və müxtəlif dairələrdə güzgülər quraşdırılır. Bu güzgülər avtomatik idarə olunur. Adətən günəşlə işləyən elektrik stansiyaları, helio elektrik stansiyaları daha çox səmərəlidir ki, alçaq enliklərdə, yəni bu tropik, subtropik enliklərdə, yüksək enliklərdə günəş şüasının düşmə bucağı az olduğu üçün effektivliyi azdır. Və nəticədə günəş şüası sutka ərzində müxtəlif bucağına düşdüyü üçün həmin güzgülər avtomatik idarə olunur və onlar günəşin yansımasını dirəyin, mərkəzdə olan dirəyin yüksəkdə dayanan xüsusi lövhəsinə işığı vurur və həmin o lövhədə günəş işığı toplanır və içəridə, bakın içərisində olan suyu qızdırır. Suyun temperaturu 400-500 dərəcəyə çatır. Bundan sonraki proses isə ənənəvi elektrik istehsalında olduğu kimi qaynar su buxarı turbinə verilir, pərlər fırlanır və elektriğin alınması mis sarğı magnet boçkası çənin içərisində fırlanaraq elektrik istehsal olunur. Bunların gücü çoxdur. Bu texnologiya çox bahadır, lakin çox böyük elektrik enerjisi istehsal edir. Onu da vurğulayaq ki, gələcəyin projesi alternativ enerji istehsalı bu günəş elektrik stansiyaları üzərində durmuşdur və Marsın üzərində olan projelərdə, proyektlərdə günəş elektriyindən bu şəkildə əldə olunması hədəflənir, məqsəd götürmüşdür. Ekoloji cəhətdən təmizdir. Siz bilirsiniz, elektrik istehsalında, ənənəvi istilik elektrik stansiyalarında yanacaq istifadə olunur. Yəni, bu yanacaq neft, kömür, qaz, daş kömür və yaxud da ki, digər yanacaq növləri, onlar hamısı karbon qazı istehsal edir və karbon qazının emissiyası artır. Bu da parnik effektinə dolayısıyla qlobal istiliyə gətirib çıxarır. Bu günəş elektrik stansiyaları ekoloji cəhətdən təmizdir, lakin texnoloji cəhətdən çətin və bahadır və təbii şəraitdən asılıdır. Yalnız günəş radiasiyası çox olan yerlərə tikilə bilər. İqtisadi baxımdan onun əldə edilməsi günəş şüalarının düşmə bucağından asılıdır. Yəni, günəş şüaları böyük olmalıdır, radiasiya çox olmalıdır ki, bu istifadə olunsun. Günəş işığı və enerjisindən istifadə imkanları, kənd təsərrüfatı sahələrinin yetişdirilməsi. Sözsüz ki, agroiqlim ehtiyatlarında günəşli saatlar, günəş enerjisinin bolluğu vacib amildir. Sözsüz ki, qütb ətrafı, qütbə yaxın ərazilərdə günəş enerjisinin istifadə imkanları məhduddur, agroiqlim ehtiyatları zəifdir, günəşli saatlar azdır. Sənaye müəssisələrinin yerləşdirilməsində, sənaye müəssisələrində də günəş enerjisi istifadə olunur. Biz onu da qeyd edirik ki, günəşli saatlar yay və qış dövründə müxtəlif işıqlanma, günün işıqlanması müxtəlif olduğu üçün müəssisələrin işlənməsi də qurşaq vaxtına uyğun olaraq bəzən irəli, bəzən geri çəkilir. Biz bunu sizinlə daha sonra görəcəyik. Yolların işıqlandırılması, gecə saatlarında günəş enerjisini toplayan batareyalar yolların işıqlanmasında istifadə olunur. Yaşayış evlərinin işıqlandırılması, sözsüz ki, qütbə yaxın ərazilərdə evlərin işıqlanmasında ya panellər və yaxud da ki, gün işığına, gündüz vaxtlar daha çox gün düşsün deyə pəncərələri müvafiq olaraq hündür eləyirlər ki, bucaq kiçik olduğu üçün, günəş bucağın düşmə bucağı kiçik olduğu üçün hündür olur binalar, pəncərələr ki, içəriyə günəş işığı gün ərzində düşə bilsin. İnzibati binaların işıqlandırılması və s. sahələrində. Binaların və mənzillərin işıqlandırılması günəş işığı ilə yanaşı bəzən süni işıqlandırma da istifadə olunur. Lampalarla işıqlandırılma. Lakin əgər süni işıqlandırma uzun müddət davam edərsə, bu insanın diqqətsizliyinə, diqqətin azlığına və insanda müəyyən problemlərə gətirib çıxarar.
Biz bilməliyik ki, insan sağlamlığı üçün günəş ışığı vacibdir, mütləqdir. Həm vitamin D istehsalında, həm də gözümüzün qişası və gözümüzün sağlamlığında. Günəş ışığından maksimum istifadə həm də elektrik enerjisinə qənaət etmək imkan verir. Belə ki, biz xüsusilə orta və yüksək enlikdə yerləşən ölkələr il ərzində gündüzün uzunluğu orta və yüksək enliklərdə çox kəskin şəkildə fərqləndiyi üçün fikrimi biraz daha yaxşı izah edeyim sizə. Ekvatora yaxın ərazilərdə, tropiklərdə qış, yay fəslində gündüzün gecənin uzunluğunda böyük fərq yoxdur. Ekvatorial enliklərdə yay, qış bir-birinə yaxın 12 saata təxminən bərabərdir. Ekvatordan uzaqlaşdıqca yayda gündüzlər uzanır, qışda əksinə gecələr uzanır, gündüzlər qısalır. Qüt dairəsindən qütbə doğru qüt gündüzü və gecələr müşahidə olunur. Belə olduğu təqdirdə orta və yüksək enliklərdə qış aylarında qaranlıq tez çökür və iş saatlarında məcbur olurlar elektrik enerjisi istifadə eləsinlər. Bu da təxminən il ərzində 2% daha çox elektrik istifadəsinə gətirib çıxarır. Gün işığından daha səmərəli istifadə etmək üçün bəzi ölkələr saat yerli saatını, yerli vaxtını qurşaq saatından 1 saat irəli və yaxud geri çəkir. Bu dekret vaxtıdır. Bəzi ölkələr bunu istifadə edir, xüsusilə orta və yüksək enliklər. Bəzi ölkələr bundan imtina edib, ehtiyac duyulmur, çünki burada gecə ilə gündüz arasındakı fərq azdır. Təqdim olunmuş sxemdə bizə yerin günəş tərəfindən işıqlanan hissəsi sarı ilə verilmişdir. Gördüyünüz kimi, şimal qütb əraziləri qaranlıqdır, cənub Antarktida tərəf sarı, yəni işıqlanır. Anlayacağımız kimi, şimal yarım kürəsində qış, cənub yarım kürəsində yaydır. Cənub yarım kürəsi günəşə tərəf çevrilmişdir. Ala qaranlıq iki rəqəmi ilə. Gördüyünüz kimi, bu qaranlıq ilə ala qaranlığın arasında keçiddir. Bu ya axşam çağı, yaxud da ki sübh çağıdır. Yerin qaranlıq hissəsi hansılara uyğun gəlir? 1. Gündüz işıqlı dövrdür, gündüzdür. 2. Bu olacaq səhər çağı. 4. Olacaq axşam. Yer öz oxu ətrafında qərbdən şərqə fırlandığı üçün burada bir rəqəmində gündüzdürsə, 2 rəqəmi hələ səhər tezə başlayır. 4 ondan şərqdə yerləşdiyi üçün artıq burada axşama doğrudur. 3 rəqəmi qaranlıq isə gecə yarıdır, gecə vaxtıdır. Şimal yoxsa cənub daha çox istilik və işıq alır. Sözsüz ki, qeyd etdik, cənub yarım kürə günəşə tərəf çevrildiyi üçün qüt gündüzləri burada aydın diqqəti çəkir. Şimalda qüt gecələri, cənub yarım kürəsi daha çox istilik və işıq alır. Çünki bu, cənub üçün yaydır, şimal üçün qış fəslidir. Nə üçün şimal qütb ətrafı tünd, cənub qütb ətrafı sarı, açıq rəngdə təsvir olmuşdur? Çünki şimal qütbündə qütb gecəsi, cənubda isə qütb gündüzləri müşahidə olunur. Sxemə əsasən Bakıda hansı fəsildir? Qış fəsli. Çünki şimal qütb dairəsi, şimal qütbü qütb gecəsidirsə, şimal yarım kürəsində qış fəslidir. Yay və qış vaxtlarına keçmək üçün ölkələr yerli vaxtlarının qurşaq vaxtından 1 saat irəli və geri çəkilməsi ilk dəfə 1908-ci ildə Böyük Britaniyada tətbiq olunmağa başlamışdır. Hal-hazırda bir çox ölkələr, 70-dən çox, 100-ə yaxın ölkə saat qurşağını 1 saat irəli və yaxud da ki, geriyə çəkir. Bunun məqsədi gün işığından daha səmərəli istifadə etmək, qış aylarında gecə uzun olduğu üçün, gecə tez, qaranlıq tez çökdüyü üçün saatı 1 saat geri çəkirlər ki, bunlar
gün ışığını səmərli istifadə etsin. Dediyimiz kimi bu şəkildə təxminən 2% elektrik enerjisinə qənaət əldə edə bilirlər. Onu da qeyd edək ki, bəzi ölkələr bundan imtina etdi. Misal, 2016-cı ildə Nazirlər Kabinetinin qərarına əsasən Azərbaycan artıq quruşaq vaxtının geriyə dala çəkilməsindən imtina edib. Çünki bunun psixoloji təsirləri var. İnsanlar dərhal alışa bilmir. Bəzi ürək damar xəstəlikləri olan insanlar üçün bu ağırdır. Və elektrik enerjisinə qənaətin səmərəli olmaması bu öz əksini tapır. Azərbaycanda çox böyük gecə-gündüz fərqi olmur və bu bizim üçün böyük bir itki deyil. İnsanlar fəsil dəyişkənliyinə uyğunlaşdırılma, elektrik enerjisinə qənaət etmə. Burada bizə təqdim olunmuş şəkillərdə əqrəbin 1 saat geriyə 1 saat irəliyə çəkilməsi ilə yay və qış vaxtına keçiddir. Əqrəbin 1 saat irəliyə çəkilməsi yay vaxtına keçidi göstərir. 1 saat geri çəkilməsi isə qış vaxtına keçidi göstərir. Adətən mart ayının sonuncu həftəsi gecə saat 4-də 1 saat irəli çəkilir. Bu yay saatına keçiddir. Əqrəbin 1 saat geriyə çəkilməsi isə qış vaxtına keçidi bildirir. Xəritə sxem üzrə iş. Ekvatorial və tropik enliklərdə yerləşən bəzi ölkələrdə hesab edirlər ki, saat əqrəbinin irəli və yaxud geri çəkilməsinə ehtiyac yoxdur. Bunu biz necə əsaslandırmalıyıq? Ekvatorial enliklərdə il boyu gecə-gündüz bir-birinə bərabər olduğu üçün, qış yay arasında fərq olmadığı üçün, yayda da qışda da 12 saat, gecə 12 saat gündüz olduğundan əqrəbin irəli geri çəkilməsinin heç bir əhəmiyyəti yoxdur. Lakin yuxarı enlikdə yerləşən ölkələrdə bu ehtiyacdır. Xüsusən həmin ölkələr ki, onların yerli enerji mənbələri məhduddur, kasaddır, onlar kənardan enerji qaynağı, enerji alırlar. Onun üçün bu ölkələrdə saatın irəli geri çəkilməsi mümkündür. Aşağıdakı fikirlərdən hansı yuxarıdakı fikri əsaslandırır? Sutka ərzində günəş işığının olması ilə xeyir. Günəş şüalarının gün ərzində yüksək bucaqla görünməsi ilə gecə və gündüzün uzunluqları arasında fərqin az olması ilə 2 ilə 3-ün arasındakı fərqə diqqət etsəz, günəş şüaları gün ərzində yüksək bucaqla düşməsini qeyd edir. Burada sizi yanıldır. Gün ərzində yüksək bucaqla deyil, gecə vaxtları günəş görsənmir. Üçüncüdə isə gecə gündüzün uzunluqları arasındakı fərq azdır. Əsas cavabımız 3-dür. Bayaq qeyd etdiyimiz kimi, yay qış 12 saat, gecə 12 saat gündüz olduğu üçün ehtiyac duyulmur saatın irəli və yaxud geriyə çəkilməsi. Digər variantlar, günün gecə saatlarının müddətinin qısa olması, insanların sağlamlığında problemlərin yarana bilməsi. Bunların heç birlə birbaşa əlaqəsi yoxdur. Ona görə də əsas cavabı 3 götürürük. İl ərzində gecə-gündüz bir-birinə çox yaxındır. Xəritə sxem əsasında cədvəli tamamlayaq. Yay qış vaxtı istifadə edilir hansı ölkələr? Göy rəqəmdə gördüyümüz kimi şimal və yuxarı orta enliklər, xüsusilə Kanada, ABŞ, Avropa ölkələrinin əksəriyyəti dekret vaxtından saat əqrəbinin irəli və geri çəkilməsindən istifadə edir. Artıq istifadə etmir, açıq boz rəngində. Gördüyünüz kimi burada Asiya ölkələri, Cənubi Amerikanın bəzi qərb ölkələri, Şimali Afrika ölkələri artıq istifadə etmir. Saatın geri çəkilməsi, irəli çəkilməsindən istifadə etmir. Heç istifadə etməyib, heç istifadə etməyən ölkələr xüsusilə tropik, mərkəzi Afrika ölkələridir. Ekvator boyunca yerləşən ölkələrdir. Əziz şagirdlər, bugünkü mövzumuzun sonunda sizə bu tapşırığı verirəm. Təqdim olunmuş cədvəl 22 iyun tarixi üçün müxtəlif enliklər ekvatordan qütbə doğru. Burada şimal yarımkürəsində gündüzün uzunluğu müvafiq olaraq ekvatorda 12 saat, digərlərində gördüyünüz kimi uzunluqlar, gündüzün uzunluqları təqdim olunmuşdur 22 iyun tarixi üçün.
Cənub yarımkürəsində gündüzün uzunluqları müvafiq olaraq qeyd olunmuşdur. 22 iyunda günəş şimalda olduğu üçün qütb dairəsindən cənub qütbünə doğru qütb gündüzləridir, uzunluq 24 saat. Cənub qütb dairəsindən cənub qütbünə doğru isə qütb gecələridir, gündüzün uzunluğu 0. Müvafiq olaraq təqdim olunmuş qrafikimizdə, bizim bu qrafikdə aşağıda enliklər qeyd olunacaq, 0 enliyi və ən sağda 90-cı enlik. Enliklər üzrə saatlarımızı qeyd edirik. 0 saat, 24 saat və müvafiq olaraq cədvələ uyğun ekvatorda 12 saat olacaq və digər enliklərimizdə saatları birləşdirərək qrafiklərimizi müxtəlif rənglərlə, rəngin biri şimal yarım kürəsi üçün olsun qrafikdə, digər rəng isə cənub yarım kürəsi üçün olsun. Qırmızı və göy rəngləri istifadə edə bilərsiniz. Dərsimiz bununla bugünlük sona yetdi. Dərsimizin sonunda ənənəvi olaraq biz hal-hazırda mövcud olan pandemik şəraitə uyğun olaraq gigiyena və şəxsi özümüzü mühafizə tədbirlərinin haqqında danışmalıyıq. Maskadan düzgün istifadə etmək, məsafə saxlamaq, əlləri tez-tez yumaq, üzümüzə, gözümüzə, ağzımıza əlləri yumadan toxunmayaq, insanların kütləvi toplaşdığı yerlərə çalışaq, getməyək. Hər hansı bir narahatçılıq baş verəndə dərhal valideynlərimizə məlumat verək. Sağ olun, gələn dərs görüşənədək.